Hər kəsə salamlar, dəyərli kripto Azərbaycan izləyiciləri. Mən Qalibənor, bu gün sizlərə Alphabot NFT whitelist platforması haqqında məlumat verəcəm. Biz bu platformada ə, bəzi tapşırıqları edərək whitelistə katılma haqqı qazanırıq. İndi isə sağdakı saytın düyməsından basara MetaMask-ımızı bağlayırıq, qeydiyyata keçmək üçün. Əlbəttə ki, burada airdroplar üçün istifadə etdiyimiz MetaMask adresimizdən istifadə edirik. Heç vaxt ana hesabımızı belə proyektlərə bağlamırıq. Buradan təsdiqləyirik. Nə isə belə bir səhifə qarşılayır bizi. Solda gördünüz buda tarixçəyə basaraq biz hansı NFT platformalarının layihələrinin, daha doğrusu nə vaxt satışa çıxacağına baxırıq. Mən satışa çıxacağına məsələn 26 yanvarda Fari Chechensad adlı bir layihə çıxır, satışa çıxır. Bunları siz araşdırırsınız bir-bir. Burada artıq ə, sizin araşdırma qabiliyyətinizə bağlı bir şeydir. Hər vahid listə qatılmırıq. Yəni ki, almırıq, mütləmri yoxum. Çünki ə, hamısı yaxşı olmaya bilər. Yəni ki, elə bir şey yoxdur ki, burada hamısı əladır, biz qatıldıq və burdan böyük bir qazanc əldə edəcəyik deyə bir şey yoxdur. Siz artıq burada özünüz bir-bir araşdıracaqsınız komentlərini, nə iş görürlər, onların SEO-larını da artıq işlərinin hamısına baxacaqsınız saytlarından və e, ona görə qatılacaqsınız. Burada gördünüz kimi bir ulduz reyting sistemi var. Məsələn 379 verilib, 727 verilib, ulduz verilib burada. Biz indi burdan birinə baxaq görək aktiv və varmı? Tokyo-ya girəyək baxaq. Bu, bu aktivdir bu dəqiqə. 7 ulduz alıb amma çox. Əlbəttə ki biz buna baxmırıq sadəcə biz indi bunların təpşirlərinə və biraz communitylərini incələyəcəyik buradan Twitter-i ayarlardan mən sizə göstərəcəm sonra bağlayırsınız. Burada gördünüz kimi çox da çətin bir tapşırıqlar yoxdur, sadəcə follow edirik Twitter-i və like və retweet edərək biz buna qoşula bilərik. İndi isə burada gördünüz kimi bunların kommentləri var Twitterdə, Discord-du. Burada da bitməsinə 15 dəqiqə qalıb. Void'in 110 qalibi olacaq və Saple Nə qədər bu NFT-dən olacaq? 3333 ədəd. İndi isə bu node account-lərinə bir nəzər yetirək. Gördüyünüz kimi, 7 Ulduzun haqqında verən bir komunitəsi var. 9766 nəfər izləyir. Əlbəttə ki, çox pis bir nəticədir. Burada da gördüyünüz kimi, baxın, burada rəylərə, bəyənlərə mütləq diqqət yetirin. Bu da böyük bir Beynə oğlan bir NFT var. Aşağı düşəndə əslində o qədər də bir nəticəsi yoxdur, amma bu bot ola bilər, yəni ehtiyatlı olmalısınız. Bu artıq sizin professionallığınıza baxır. Sizin araşdırma qabiliyyətinizə baxır. E, Twitterlərini incələdik. O qədər də gözəl nəticə vermədi. Əgər isə biz başqa platformalara da baxaq. Açılıq varma, bu bitib. Ha, hə, bu da bitib. Yəni platforma bu yörəndədir dostlar. Siz artıq burada ə, indi dediyim kimi araştırma qabiliyyətinizə baxır. Yaxşı araşdırırsanız, burada çünki yaxşı layihələr də ön satış olub. Batu şəbəkəsinin NFT-ləri də burada ön satışda olub. Nə qədər yaxşı araşdırırsanız, bir o qədər də karlı çıxacaqsınız buradan. İndi isə burada mən bayaq sizə bəhs elədiyim ayarlar mövzusu. Aha, burada deməli burada cüzdanınızın üzərinə basanda bu Discord-unuzu və Twitter-nizi bura bağlayırsınız. Oradan da avtomatik artıq e, tweet atanda, retweet eləndə rahatça işinizi görə bilərsiniz. Yəni bir də e, əlləşmirsiniz, yəni bundan. Bundan da dedim kimi baxa bilərsiniz ayın tarixlərinə nə vaxt çıxacaq əvvəldən araşdırıb əlbəttə ki, ona görə də qatla bilərsiniz. Deməli bir şey də əslında burada baxım ıı, başqa aktiv platformalar varmı deyə bu başda olan 379 ulduzu var bunun. Burada da gördüyünüz kimi məlumatlar buradan da baxa bilərsiz əslında. Mən tapşırıqlara baxmaq üçün daxil oluram. E, Publika 15.000, vaxtısa 4.000. Satılacaq. Deməli qətla uğurlar. Ah, bu aktivdir. Gördünüz kimi burada Sanzya Discord tapşırığı var. 7 nəfər qalib olacaq burada. 5500 ümumi ədəd idi. Burada da gördünüz kimi, eee, ön satışa 4000, public isə 1500 NFT satılacaq. Burada səhv eləmirəmse, əlaqə burada tapşırıqlar da qeyd eləyiblər. Bunu indi görürəm mən. Deməli burada follow eləyirik bunu. Yo. Twitter səhifəsində deyincə. Burada da bir retweet və üç tərəf dostluğunuzu təqib edin deyir. Əslində burada bir əşya yoxdur. Amma bunlar öz səhifəsində bunu qeyd eləyiblər. İndi isə bunların kommentisinə baxaq biz. Kommentlərə 72 min izləyiciləri var. O qədər də pis bir nəticə deyil. Amma yenə də ehtiyatlı olmalıyıq, çünki bunlar bot da ola bilər. Bu qədər dostlar, çox da əlavə edəcəyim bir şey qalmadı. Nə qədər yaxşı araşdırma qabiliyyətiniz varsa, bu platformadan bir o qədər də qazansınız çıxacaqsınız. Bu videonu da artıq yavaş-yavaş sonlandıraraq hər kəsə bol qazanclar.